İcazə verilməyən yerdə siqaret çəkməyə görə 1200 manat cərimə müəyyən edilib. Bu fakt nə qədər doğrudur, mən deyə bilmərəm. Amma o biri cərmələrdə insanların aldığı əmək haqları ilə tamamilə tərs bir tənasibdir. Əvvəl vətəndaşa bir şey vermək lazımdır. Sonra müxtəlif vasitələrlə bu hakimiyyət o verdiyin vətəndaşın əlindən almağın tələsin qurmalıdır. Bu cərmələrlə, rüsumlarla hakimiyyət vətəndaşa vermədiyi vəsaiti onun cibindən çıxartmağa çalışır. Məsələn, orta əmək haqqı çıxardırlar təxminən 500 manata yaxın. Amma işləyən əhalinin 75%-i 200 manat ətrafında əmək haqqı alır. Heç bir ölkədə cərimələrin, rüsumların həcmi əmək haqqı və pensiyaların həcmindən artıq ola bilməz.